Salam, Real İntervyu efirdəyim. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən elə bu günlərdə yeni bir layihə elan olundu və layihənin çox maraqlı bir adı var. Mədəniyyət naminə Sülh adlı qlobal kampaniya artıq sosial şəbəkələrdə start götürməyə başlayır və bu kampaniyanın özəllikləri və əlbəttə ki, yaranma zərurəti ilə bağlı biz Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin aparat rəhbəri Vasif Eyvazadə ilə söhbətləşəcəyik. Vasif müəllim, hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Çox sağ olun. Vasif müəllim, deməli, Mədəniyyət naminə Sülh adlı bu qlobal kampaniya elə media resurslarda, sosial şəbəkələrdə də diqqət çəkdi son bir gün ərzində. Və maraqlıdır, bu kampaniyanın başlanması, bu layihənin elan olunması hansı zərurətdən irəli gəlib? Təşəkkür edirəm sizə. Çox maraqlı sual verirsiniz. Əslində, Mədəniyyət naminə Sülh layihəsi məqsədindən də aydındır ki, burada sülhün mədəniyyət üçün nə edə biləcəyini müəyyən etməkdən ibarətdir. Bilirsiniz ki, dünya təcrübəsindən, həm UNESCO, BMT təcrübəsindən baxdıqda, uzun müddət dünyada culture of peace deyilən, yəni mədəniyyətin sülhü, yəni mədəniyyət sülh üçün nə edə bilər anlayışı müzakirə olunub, həmişə irəli sürülüb, bu fenomen daha çox dəbdə olub. Amma biz bunu dəyişdik, yəni sülh mədəniyyət üçün nə edə bilər? Çünki biz 44 günlük Vətən müharibəsindən sonra indiki mərhələdə bizə həqiqətən sülh və təhlükəsizlik lazımdır ki, həmin ərazilərimizdə, işğaldan azad olan ərazilərdə mədəni həyatı canlandıraq, mədəniyyəti o ərazilərə qaytara bilək. Bu baxımdan bu təşəbbüs ondan qaynaqlanır və ölkə rəhbərliyinin dəstəyi burada bir mənalı olaraq qeyd olunmalıdır, çox mühüm rol oynayır və bu kampaniya çərçivəsində bir çox aksiyalar və fəaliyyətlər nəzərə tutulur. Ümumiyyətlə, bilirsiniz ki, dünyanın müxtəlif münaqişə ilə əraziləri var. Bu münaqişə ərazilərində həm tarixi mədəniyyət abidələri dağıdılıb, məhv edilib. Eyni zamanda oranın mədəniyyət... Burada görürük, bəli, Azərbaycan nümunəsi. Azərbaycan xüsusilə burada önəmlidir. Eyni zamanda həmin ərazilərdə mədəni həyat məhv edilib. Çünki insanların mədəni həyatı məhv edilib. Bununla da həmin ərazilərdə insanların o torpağa bağlılığı bir növ qoparılıb. Bizim təcrübəmizdə də Ermənistanın işğalı nəticəsində bilirsiniz ki, Azərbaycan torpaqlarından tək abidələr və ya mədəni infrastruktur məhv edilməyib. Eyni zamanda orada insanlar oradan qovulmaqla o torpaqlarda insanların mədəni izinin silinməsi siyasəti yürüdülüb. Məhz sülh, deyək ki, Mədəniyyət naminə sülh qlobal kampaniyasının əsas məqsədi odur ki, biz dünya miqyasında müxtəlif beynəlxalq qurumlar və müxtəlif ölkələrin rəsmilərinin, mədəniyyət xadimlərinin, ictimai xadimlərin, ziyalıların, alimlərin, media nümayəndələrinin Azərbaycana gəlməsi və məhz bu ərazilərdən dünyaya sülh mesajlarının verilməsini nəzərə tuturuq ki, burada da əsas məqsədimiz bu cür hadisələrin bir daha təkrarlanmaması üçün bu həqiqətləri dünyanın görməsi və qəbul etməsinin vacibliyini diqqətə çatdırmaqdır. Bilirsiniz, Azərbaycan dövlətinin sülh təşəbbüsləri tək müharibədən sonraki təşəbbüslər deyil. Azərbaycan dövləti müharibədən öncə də sülh təşəbbüsləri ilə həmişə çıxış edib. Bu, bir növ Azərbaycan dövlətinin insan təhlükəsizlik siyasətinə, dünya üzrə insan təhlükəsizlik siyasətinə bir tövbəsi olub. Bilirsiniz, Cənab Prezident tərəfindən 2008-ci ilə Bakı prosesi təşəbbüsünün əsas məqsədi, əgər mədəniyyətlər arası dialoqdursa, bu dialoqun da tərkibində sülh və təhlükəsizlik insanların birgə yaşama mədəniyyətinin təşviq olunması, mədəni hüquqlarının qəbul olunması, xalqların bir-birini qəbul etməsi kimi anlayışlar bir mənalı olaraq yer alırdı. Və bu təşəbbüslər sonra, bilirsiniz ki, Ümumdünyə Mədəniyyət Dialog Forumu ilə Cənab Prezident tərəfindən 2010-cu ildə BMT başlasının biləsində təşəbbüs olundu və forumlar keçildi, bilirsiniz, 5 forum keçildi. Bu 5 forumda ümumilikdə 150-dən çox sesiya keçildi və bugün səhər biz nəzərdən keçirdik. Bu 150 sesiyanın haradasının yarıdan çoxu, 70-dən çoxu sülh və mədəniyyət anlayışlarını özündə ehtifa edib, təhlükəsizlik anlayışlarını özündə ehtifa edib. Bu baxımdan bu təşəbbüslər də eyni zamanda bugünkü təşəbbüsdə Azərbaycan dövlətinin öz siyasətinə həm müharibədən öncə, həm müharibədən sonraki mərhələdə öz dünya miqyasında və öz təcrübəsində etimad quruculuq prosesində tövbəsini əks etdirir. Aha, bax, tövbə qeyd edirsiniz, Vasif müəllim. Mən əlbəttə ki, hələ layihəyə qoşulmaq, onun qaydaları ilə bağlı olan məsələlərə bir qədər sonra toxunmağımızı istərdik. Amma indi çox vacib bir məqam yaranır. Siz işğaldan azad olunmuş ərazilərimizi qeyd etdiniz. Və elə bax, bu təsvirlərdə də görürsünüz, mütəmadi turlar təşkil olunur. Amma böyük qayıdış artıq ölkədə bir trendə çevrilib. Yəni, proses başlayıb və bu bir neçə vaxt davam edəcək. Bəs bu layihənin, yəni Mədəniyyət naminə sülh layihəsinin
Böyük qayıdışdakı payı necə dəyərləndirilir bax hazırda nazirlik tərəfindən? Ümumiyyətlə, böyük qayıdış deyəndə biz nəyi nəzərdə tuturuq? Böyük qayıdış deyəndə işğaldan azad olunan ərazilərin tamamilə bərpa edilməsi, bütün növ infrastrukturun bərpa edilməsi, həyatın ora qaytarılması, buna paralel olaraq insanların ora geri qaytarılması anlamına gəlir ki, insanların da ora geri qaytarılması bir növ insanların həmin torpaqlara öz mədəni ruhunu geri qaytarması deməkdir. Və təbii ki, mədəni ruhun, mədəni dəyərlərin, dəyərlər sistemin artıq ki, illərlə, yüzilliklərlə o ərazilərdə mövcud olub bizim xalqımıza aid olan o tarixi dəyərlərimiz. Onların o ərazilərə qayıtması təbii ki, bu layihənin bir növ üstə düşən istiqamətləridir. Çünki biz mədəniyyət naminə sülh deməklə həmin ərazilərdə sülhün mövcud olmadan insanların ora qayıtmasının mümkünsüzlüyünü ifadə edirik. Bugün misal üçün Ermənistan tərəfinin tutduğu mövqe və post-müharibə dövründən tutduğu mövqe yəni sülh anlayışı ilə elə də çox üstə düşmür. Biz isə dünyaya çağırış edirik ki, bəli, bizə həqiqətən dünyaya bizim timsalımızda bir nümunə olaraq, bəli, dünya təcrübəsində var, bilirsiniz, 2-ci dünya müharibəsindən sonra Marshall planı olub, bilirsiniz, Avropanın bərpası ilə bağlı burada bu elementlər əksini tapıb, Soyuq müharibədən sonra o vaxtki BMT-nin baş katibi Butros Galinin sülh gündəliyi olub, orada sülh yaratma, sülh quruma, sülhü saxlama kimi prinsiplər irəli sürülüb. Müxtəlif belə təşəbbüslər olub. Bütün müharibələrdən sonra müxtəlif belə təşəbbüslər olub. Təbii ki, bizim də vətən müharibəmizdən sonra biz dünyaya öz sülh mesajımızı vermək istəyirik. Bu müharibənin də məqsədi, bilirsiniz ki, ölkə başçısı dəfələrlə elan edib, bu müharibənin məqsədi eyni zamanda regionda sülhü bərpa etmək olub. Sülhü bərpa etməklə burada xalqların birgə yaşamasının təmin etməyin bir mənalı olaraq həllinə nail olmaqdan ibarət olub. Bu baxımdan da bu müharibənin məqsədləri də eyni zamanda sülhə töhfə vermək anlayışı ilə biz uzlaşdırsaq, təbii ki, böyük qayıdışda mədəniyyət naminə sülh qlobal kampaniyasının milli səviyyədən beynəlxalq səviyyəyə çıxarılması anlamında böyük töhfəsi olacaqdır. Elə bu günlərdə prezidentin də iştirak etdiyi beynəlxalq statuslu bir konferans keçirildi və çoxlu sayda ekspertlər dəvət olunmuşdular və ümumiyyətlə bu konferansda çox maraqlı bir fikir səsləndirildi. Əslində, elə siz qeyd etdiyiniz kimi Azərbaycanın qələbəsi Cənubi Qafqazda sülhün qarantı deməkdir. Yəni, sülhün yaranması və sülhdən yeni dövrün başlanması deməkdir. Bəs bütövlükdə biz baxsaq bu layihəyə, gələcəkdə bu layihənin tutaq ki, lokal səviyyədən region səviyyəsinə keçməsi üçün hansı addımlar nəzərdə tutulub mu, məsələn? Bilirsiniz, bu layihə ilə bağlı beynəlxalq təşkilatlarla hazırda danışıqlar aparılır. Aha, bu çox deyə bilərəm ki, deyə bilərəm ki, bu layihə ilə bağlı artıq ISESCO tərəfindən, BMT Sivilizasiya Alyansının tərəfindən ilkin olaraq, şifahi olaraq dəstək ifadə olunub və digər beynəlxalq qurumlarda danışıqlar aparılır. Çünki bu layihənin əsas məqsədi eyni zamanda etimad quruculuğunu gücləndirməkdir və bununla da o regiondakı həyatın tamamilə canlandırılması, təbii ki, burada mədəni həyatdan xüsusilə söz gedir. Bu, hazırda bilirsiniz, bu müharibənin nəticəsində biz belə diqqətlə baxanda regionda bir tarazlıq yaranıb. Yəni, əvvəl pozulmuş o tarazlıq bugün, artıq bugün öz yerini tapıb. Öz yerini tapıb. Və biz, bizim qələbəmiz bir növ bizim ədalətin yer alması idi. Bu, tək iki dövlət arasında bir müharibə deyildi. Bu, eyni zamanda bir ədalətin bərpası uğrunda bir mübarizə idi. Kim haqlıdır? Bəzi müharibələrdə bilirsiniz, yəni qarşılıqlı iddialar əsasında olur. Yəni, burada bir mənalar Azərbaycan ərazisində bu müharibə aparılıb və Azərbaycan xalqı öz torpaqlarını azad edib. Bu baxımdan bizim bu regiona sülhü gətirmək də gələcəkdə birgə yaşama mədəniyyəti ilə bağlı təcrübəmizi dünya üçün bölüşmək, eyni zamanda o regionda da işğaldan azad olan əraziləri tətbiq etmək baxımından çox önəmlidir. Bilirsiniz, dünyaya biz bu illər ərzində Azərbaycan birgə yaşama mədəniyyətini, həm müxtəlif xalqların, həm dini konfessiyaların birgə yaşama mədəniyyətini nümayiş etdirir. Multikultural dəyərləri, bəli, biz dünyaya multikultural dəyərləri ixrac edən ölkəyik. Təsadüfü deyil ki, BMT baş katibi 2017, 18, 19-cu illərdə öz hesabatında Azərbaycanın Bakı prosesi platformasını, Ümumdə Mədəniyyətlərarası Diyaloq platformasını BMT-nin mədəniyyətlər və dinlər arasında əsas qlobal platforması elan edib. Bu təcrübələrin hər biri bugün bizim həmin coğrafiyada tətbiq etmə imkanlarımızı müəyyən edən fəaliyyətlərə töhfə verə bilər. Və biz bunu eyni ilə bu təcrübəni, necə ki,
multikultural təcrübəni dünya ilə bölüşürük. İşğaldan azad edilmiş ərazilərimizdə, Qarabağ torpağımızda tətbiq edəcəyimiz mədəni birgə yaşama konsepsiyasını, mədəni təhlükəsizlik konsepsiyasını, sizin də dediyiniz kimi böyük qayıdış konsepsiyasını və eyni zamanda mədəniyyətini biz dünyaya nümayiş etdirə bilərik. Təcrübə olaraq göstərə bilərik. Bilirsiniz, dünyanın bir çox münaqişə regionlarında, həll olmamış münaqişə regionlarında bugün bu problemlər qalmaqdadır. Çünki uyğun təcrübəni göstərən bir nümayiş etdirən bir belə deyək, lider ölkə yoxdur. Yəni bu məsuliyyəti öz üzərinə götürən bir ölkə yoxdur. Belə təşəbbüslər eyni zamanda böyük məsuliyyət deməkdir. Həm ölkə daxilində, həm beynəlxalq ictimaiyyət qarşısında böyük məsuliyyət deməkdir. Çünki bu təşəbbüslərin arxasında sənin haqlı ideyaların, haqlı fikirlərin, haqlı dəyərlərin durmalıdır. Bu baxımdan Azərbaycan bu təşəbbüsü indiki halda müxtəlif layihələr və aksiyalarla, biz bu layihə ilə yanaşı belə bir aksiya eləmişik. Create for peace. Bəli. Sülh üçün yarat. Biz artıq insanları yaratmaq üçün təşviq edirik. Bununla paralel müxtəlif digər aksiyalar da ola bilər ki, sülh üçün yaz, sülh üçün ifa et və s. və s. Yəni, müxtəlif, yəni burada insanların yaradıcı bacarıqlarının sülh və birgə yaşama mədəniyyəti eyni zamanda bunun fonunda, onu da xüsusilə vurğulayım, biz biraz başqa istiqamətə getməyək. Burada bütün bu hadisələrin fonunda etiraf etməliyik ki, işğaldan azad olunan ərazilərin mədəni həyatına vurulmuş ziyan və vəhşiliklərin dünyaya göstərilməsi üçün bir platforma yaratmış oluruq. Siz əslində elə Create for Peace hashtagına keçid elədiniz və hashtagın özü çox maraqlıdır yeri gəlmişkən. Orada for sözünü 4 rəqəmi ilə qeyd edirsiniz. Bu daha da asan bir, belə deyək də, abunəçilər üçün daha asanlaşdırır həmin bu prosesdə iştirak etməyi. Vasif məhəm, gəlin qaydalardan danışaq. Create for Peace, yəni hashtagi kimlər ondan istifadə edəcək, ümumiyyətlə bu hansı sahələri əhatə edir və insanlar nə etməlidirlər ki, bu hashtagə qoşulsunlar? Bu məsələyə gəlmək üçün mən bir haşiyə çox bilirsiniz ki, bu il BMT tərəfindən 2021-ci il dayanıqlı inkişaf naminə yaradıcı iqtisadiyyat elan edilib. Bəli. Burada iki güclü ifadə var. Dayanıqlı inkişaf və yaradıcı iqtisadiyyat. Yaradıcı iqtisadiyyat daşıyan insanlar yaradıcı təfəkkürə, yaradıcı qabiliyyətə malik olan və bacarıqları ilə yaradıcı məhsulları ortaya qoyulan insanlardır. Və bunların fəaliyyəti ilə davamlı inkişafın təmin edilməsindən söhbət gedir. Create for Peace layihəsi də eyni ilə yaradıcı qabiliyyət və bacarıqların tətbiqi ilə müasir üsulların da müasir texnoloji belə deyək, vasitələrdən istifadə etməklə bunların tətbiqi ilə davamlı sülhün tətbiqinə kömək edəcək. Yəni, əgər bu il BMT yaradıcı iqtisadi dayanıqlı inkişaf naminə elan edirsə, biz də burada yaradıcı, belə deyək, bu sülh naminə yaradıcı layihələri davamlı sülh, davamlı belə deyək, dayanıqlı mədəni inkişafa töhfə verəcək istiqamətdə inkişaf etdirməyə çalışırıq. Təbii ki, burada işlər çox sadədir. Bunun texniki təfərrüatları elan edilib. Bütün insanlar, orada sərbəst iştirak edə bilərlər və mütləq mənada orada o hashtag-i Create for Peace, Peace for Culture hashtag-lərini qeyd etməlidirlər və bu hashtag-lərlə yaratdıqları məhsulları həmin ünvana təqdim etməlidir. Eyni zamanda o platformalarda, həm sosial şəbəkələr vasitəsilə o platformalarda onların yaratdığı məhsullar, yaradıcı qabiliyyətləri, fikirləri, əsərləri, musiqiləri fərq etmir. Rəsm əsərləri, əl sənəti və s. fərq etmir. Bütün bu fikirlər o platformada nəzərdən keçiriləcək. Təbii ki, mərhəli şəkildə müxtəlif mərhələlərdə, bəli, onların mükafatlandırılması da olacaqdır. Bu, eyni zamanda bu prosesə, bilirsiniz, sülh naminə, mədəniyyət naminə sülh layihəsi qlobal bir platformadır. Bunun çərçivəsində müxtəlif aksiyalar olacaq. Biz bir növ bu aksiyanı, bu qlobal kampaniyayı bir yerdə elan etməklə biz burada gənclərin bir hərəkətlənməsini təmin etməyə çalışdıq. Bir cəlb etməsini istədik. Təbii ki, bu qlobal bir... Nəzəri və praktiki belə deyək məsələlər var ortada. Yəni, hansı vasitələrlə? Bilirsiniz, çox danışmaq olar sülh haqqında, çox danışmaq olar mədəniyyət haqqında, çox danışmaq olar dəyərlər haqqında, abidələr, onların qorunması və s. Amma bütün bunların qarşısında bir sual durur. Necə? Hansı üsullarla? Burada isə biz cəmiyyətimizi bu üsulların, bu bacarıqların tətbiq üçün səfərbər etmiş oluruq. Və eyni zamanda dövlətin üzərinə götürdüyü öhdəliyi, dövlətin üzərinə götürdüyü missiyasını və cəmiyyətə təqdim etdiyi missiyasına cəmiyyətin cəlb olunmasını təmin etmiş
olur. Bunun özü bir cəmiyyətlə, belə deyək, xalq ve dövlət arasında bu fəaliyyətlərin birgə həyata keçirilməsində bir harmonal münasibətlərin qurulmasına tövbə vermiş olacaq. Biz burada hər bir fərdin bacarıqlarını, biliyini, fikirlərini dəyərləndirməyə fürsət verəcəyik. Eyni zamanda bu insanların bu məsələlərə yanaşmasını göstərəcək. Təbii ki, burada müxtəlif yanaşmalar ola biləcək, təhlillər olacaq. O təhlillərdən biri də bir növ insanların bu proseslərdə yanaşması, gələcəkdə birgə yaşamanın, gələcək bərpa proseslərini necə görmək istədikləri olan ideyalarını görmüş olaraq. Yəni, belə deyək ki, mədəniyyət naminə sülh sırf bir konsepsiyadır, bir nəzəriyyədir, amma onun həyata keçməsi sırf sülh üçün yarat vasitəsi ilə, elə bil ki, sülh üçün yarat bir vasitədir bu nəzəriyyənin həyata keçməsində. Vasitələrdən biridir. Müxtəlif vasitələr. Amma çox düzgün, paralel şəkildə bu başlanır. Onu da deyim ki, yəni, biz indi hazırda işləyirik müxtəlif istiqamətlər üzrə. Bunun artıq öz marşrutu var, işğaldan azad olunan ərazilərdə ziyarət marşrutu var bu kampaniyanın. Bura gələcək xarici nümayəndələrin, müxtəlif beynəlxalq qurumların nümayəndələrinin eyni zamanda nümayiş etdirmək istəyirik ki, biz təkcə bunu öz işğaldan etdiyimiz ərazilərimizi gəlib ziyarət edib, burada sülh bəyanatları verib, burada etimadı gücləndirmək üçün fikirlər səsləndirməkdən ibarət deyil. Eyni zamanda dünyanın müxtəlif münaqişəli ərazilərinə siz eyni fikirləri səsləndirə bilərsiniz. Bir növ bilirsiniz, İkinci Dünya müharibəsindən sonra İkinci Dünya müharibəsinin nəticələrinin qeyd olunması ilə bağlı birisi müxtəlif tədbirlər olur. Qələbə günləri qeyd olunur, müxtəlif memorial muzeylər yaradılıb dünyanın bu muzeylərin yaradılmasının əsas məqsəd nədir? Yeri gəlmiş aprel ayında muzeylər günüdür. Bəli, bəli. Bunların yaradılmasının məqsəd nədir? Məqsəd odur ki, xalqlara, insanlara, gənclərə, uşaqlara müharibələrin dəhşətini göstərməkdir. Bir daha bunun təkrarlanmaması üçün onların yaddaşlarında bir növ müharibənin dəhşətlərini həkk etmək istəyiblər. Və bu müharibələr bir daha təkrarlanmasın bu miqyasda. Bizim də məqsədimiz budur ki, biz dünyaya göstərək, eyni zamanda qonşularımıza göstərək ki, bu müharibə bir daha təkrarlanmasın. Çünki bilirsiniz, bu müharibə Azərbaycan xalqının gücünü, mənəviyyatını, dəyərlərini və öz torpağına bağlılığını nümayiş etdirmiş oldu və bir daha onu sınağa çəkməyə heç kimi məsləhət görməzdir. Siz muzeyləri qeyd etdiniz. Mən də bir replika verdim ki, elə aprel ayda əslində muzeylər, beynəlxalq muzeylər günü əslində aprel ayına təsadüf edir. Bu haqda da istərdik danışaq, amma işğaldan azad edilmiş ərazilərdəki muzeylərimizin vəziyyəti, dağıdılmış muzeylər və onların bərpası. Bilirsiniz, bu aprel ayı ümumiyyətlə bu mədəniyyət sahəsində və yaradılış sahəsində çox spesifik bir aydır. Çünki burada həm muzeylər günü, həm abidələr günü, bilirsiniz 18 aprel. Həm abidələr günü var, həm 23 aprel beynəlxalq kitab günüdür. Yəni, bütün bu günlər əksəriyyəti demək olar ki, aprel ayındadır və bunların hər birinə baxdıqda biz işğaldan azad edilmiş ərazilərimizdə həmin sahəyə aid olan tarixi mədəni abidə və müəssisələrimizin, infrastrukturun vəziyyətini gözümüzün qarşısına gətiririk. Siz muzeyləri qeyd etdiniz, bilirsiniz ki, işğaldan azad edilmiş ərazilərdə 25-ə yaxın muzey tamamilə məhv edilib. Tapılmıyor demək olar ki. Yəni, məhv edilib, içindəki eksponatlar demək, 100 mindən çox eksponat deməmilə yoxdur. Bunlar beynəlxalq hüquqa zid əməllərdir və bunların beynəlxalq hüquqda müəyyən məsuliyyəti var. Bu, hazırda bu proseslər gedir. Eyni zamanda abidələrlə yanaşmada, eyni cür. Bütün abidələr, 2600-dən çox abidəmiz, bunun 95% dağıdılıb, bir qismi mənşəyi dəyişdirilib və yaxud hərbi məqsədlər üçün saxlanılıb. Eyni şey kitabxanalara aiddir. 900-dən çox kitabxanamız dağıdılıb, 4 milyondan çox kitab fondumuz məhv edilib. Bunların hər biri, belə deyək, dünya ictimaiyyəti üçün, beynəlxalq miqyasda bir faciədir. Dünya mədəniyyəti üçün bir faciədir və biz bu faciənin də eyni zamanda tarixi, mədəni mənasını dünyaya göstərmək istəyirik bu layihə çərçivəsində ki, bir daha belə hadisələr təkrarlanmasın. Vasim əm, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və bu qlobal layihədə də əlbəttə ki, Mədəniyyət Nazirliyinə uğurlar diləyirik və inanırıq ki, bu layihə qısa müddətdə doğrudan da çox, belə deyək, əhəmiyyətli və zəruri bir layihəyə çevriləcək. Nəinki Azərbaycanda, qeyd etdiyimiz kimi, regionda və ümumiyyətlə beynəlxalq müstəvidə. Təşəkkür edirəm. Biz də bütün televiziyaların, bu qlobal kampaniyanın həm təbliğində, həm də fəal iştirakına hazır olduğumuzu bildirmək istəyirəm. Təşəkkür edirik bir daha. Çox sağ olun. Qeyd edək ki, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi tərəfindən Mədəniyyət naminə sülh adlı qlobal kampaniya elan edilib. Kampaniya haqqında və ümumiyyətlə kampaniya çərçivəsində həyata keçiriləcək işlərlə bağlı biz Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin aparat rəhbəri Vasif Eyvazadə ilə söhbətləşdik. Salamat qalın.